Dəyərli dostlar, sizə növbəti maraqlı məsələni təqdim edirik. Məsələnin şərti belədir. Bakıda saat 4:28 dəqiqədir. Ondan cənub qərbdə, yay gündönümündə, günəş şüalarının günorta 36,5 dərəcə bucaq altında düşdüyü, A məntəqəsində isə saat 20:36 dəqiqədir. A məntəqəsinin yerləşdiyi saat quşağını və onun coğrafi koordinatlarını müəyyən edin. Dəyərli dostlar, biz məsələnin şərtinə əsasən təsvir yaradası olsaq, Bakı şəhəri təxminən bu istiqamətdə yerləşirsə, A məntəqəsi ondan cənub-qərbdə təxminən bu istiqamətdə yerləşəcəkdir. Biz bu məsələni addımlar üzrə həll edəcəyik. Birinci addımda tapaq ki, A məntəqəsinin yerləşdiyi coğrafi enlik hansıdır? Bunun üçün günəşin düşmə bucağının düsturuna istifadə edəcəyik. Yəni, əgər yay gündönümü günü, yəni hansı ki günəş şimal tropikində zenitdə idi, həmin gün A məntəqəsində günəşin düşmə bucağı 36,5 dərəcədirsə, bu zaman günəşin düşmə bucağının düsturundan istifadə edərək belə bir tənlik əldə edə bilərik. 90 minus mötərizədə 23,5 dərəcə plus və ya minus x bərabərdir 36,5 dərəcəyə. Buradan isə fikir verək. Mötərizənin içərisində yalnız və yalnız plus qiyməti olduqda bu tənliyin düzgünlüyü əldə olunur. Ona görə də biz yalnız plus variantını götürəcəyik. Yəni, əgər plus olarsa, deməli x tapacağımız dərəcə, yəni coğrafi enliyi ifadə edirsə, bu cənub coğrafi enliyinə uyğun gəlməlidir. Çünki şimal tropik xəttindədir günəşin zenitdə olduğu nöqtə və burada plusdursa, onda qaydaya əsasən x cənub coğrafi enliyində yerləşməlidir. Və odur ki, 90 çıxılsın mötərizədə 23,5 dərəcə plus x bərabərdir 36,5 dərəcəli tənliyi hesablayaq. Bunu hesablayanda əldə edirik ki, x bərabərdir 30 dərəcə cənub enliyi. Deməli, A məntəqəsi 30 dərəcə cənub enliyində yerləşir. Düzdür. Variantlara baxanda bizim artıq düzgün variantımız var. Lakin mən istəyirəm ki, bu məsələni son nəticəsinə qədər hesablayaq ki, hansısa bir nəticəni əldə edə bilək və daha effektiv izah etmiş ola bilək. Demək, biz tapdıq ki, məntəqə 30 dərəcə cənub enliyində yerləşir. Bu, onun coğrafi koordinatlarından biridir. İndi isə gəlin, coğrafi uzunluğu hesablayaq. Bunun üçün isə verilmiş saat fərqindən istifadə edəcəyik. Bura baxın dostlar, Bakı şəhərində saat 4:28 dəqiqədir. Düzdür mü? A məntəqəsində isə saat 20:36 dəqiqədir. Və bizə məsələnin şərtində də deyilib ki, A məntəqəsi Bakıdan cənub qərbdə yerləşir. Yəni, onun saatı Bakıdan daha əvvəldə gəlir. Axı, Bakıdan qərbdə yerləşir, düzdür mü? Əgər Bakıda saat 4:28-dirsə və A məntəqəsindəki saat Bakıdan əvvələ aiddirsə, deməli, A məntəqəsindəki saat əvvəlki günün saatına aiddir. Yəni, 24:00-dan sonraki vaxt 4:28 dəqiqəyə qədər keçib. Bu məlumdur. Lakin 24:00-dan əvvəlki vaxtda var. Hansı ki, o vaxtdan da 20:36 dəqiqəyə qədər vaxt getmişdir. Yəni, əvvəlki günün vaxtından 24:00-dan biz əgər 20:36-nı çıxsaq, burada belə bir nəticə alacaq ki, saat 3:24 dəqiqəyə bərabər olacaqdır. Bu, saat 24:00-ə qədər olan keçən vaxtdır.
3 saat 24 dəqiqəsi əvvəlki gündədir, düzdürmü? 4 saat 28 dəqiqəsi isə bugünkü gündədir. 4 saat 28 dəqiqə. Bu 2 saatı, yəni 2 verilmiş saatı, biri yəni 3 saat 24 dəqiqə ilə 4 saat 28 dəqiqəni toplayanda alırıq ki, təxminən 7 saat 52 dəqiqə. Deməli, dəyərli dostlar, A və B məntəqələri arasındakı saat fərqi 7 saat 52 dəqiqədir. Biz 7 saat 52 dəqiqəni dərəcəyə çevirmək üçün 7-ni 15-ə vuracaq. 7 vurulsun 15 dərəcə bərabərdir 105 dərəcə. Düzdürmü? 52 dəqiqəni isə dərəcəyə çevirmək üçün 4-ə böləcəyik. O da eləyəcək 13 dəqiqə. 13 dərəcə. Toplayanda alınacaq ki, 7 saat 52 dəqiqə 118 dərəcəyə bərabərdir. Dəyərli dostlar, indi isə diqqətli olaq. Həmin məntəqə, yəni A məntəqəsi Bakı şəhərindən 118 dərəcə qərbdə yerləşir. Bakı şəhəri əgər 50 dərəcə şərq uzunluğundadırsa və biz ondan 118 dərəcə qərbə doğru gediriksə, təbii ki, 68 dərəcə qərb uzunluğuna gəlib çıxacaq. Deməli, dəyərli dostlar, biz coğrafi uzunluğu da tapdıq. Coğrafi enliyi 30 dərəcə cənub enliyidir. Coğrafi uzunluğu isə 68 dərəcə qərb uzunluğudur. İndi isə gəlin 68 dərəcə qərb uzunluğunun yerləşdiyi saat quşağını hesablayaq. Bunu başqa rəylə qeyd edin ki, daha aydın yadınızda qalsın. 68 dərəcəni neçənci saat quşağında yerləşməsini tapmaq üçün 68-i bölürük 15-ə. Bərabərdir 4 tam, qalıq da 8. Qaydaya əsasən, əgər qalıq 7,5-dən böyükdürsə, deməli saat quşağının göstərən rəqəmin üzərinə biz 1 gəlməliyik. Yəni 5-ci saat quşağı. Saat quşağı. Lakin dostlar, bu qərb uzunluğudur, düzdürmü? Əgər məntəqənin dərəcə uzunluğu, yəni uzunluğu göstərən rəqəmi qərb uzunluğunu ifadə edirsə, yekunda tapdığımız, yəni bu əməliyyatdan sonra tapdığımız rəqəmi 24-dən çıxmalıyıq. Yəni 24-cü saat quşağından çıxılsın 5-ci saat quşağı, bərabərdir 19-cu saat quşağı. Rum rəqəmi ilə isə belə göstərilə bilər. Deməli, əziz dostlar, biz bu mürəkkəb məsələni həll edərək əldə etdik ki, həmin A məntəqəsi 30 dərəcə cənub enliyində 68 dərəcə 30 dərəcə deməli cənub enliyində 68 dərəcə qərb uzunluğunda və 19-cu saat quşağında yerləşir. Dəyərli dostlar, bunlar bizim axtardığımız cavablar idi və bu cavablar məsələnin B variantında öz əksini tapmışdır.